سلام خانم عزتی. تبریش دیم. تبریش دیم. خوشبخت ولسوز. چخ ممنون. باشید. دکتر محقق جل توت میپر. خبری یوخ دی. دکتر محقق حالا اتاق عملده دی. Mərhəbə qabağa gəlməyib. Niyə bir urjansa amal qabağa gəldi? Siz yox idiniz, dükdür mühakikin boyun kəcələsi var idi, əməli özləri elədilər. Mühakik? Mənlə ıttıla verirəm ki, təşrif gətirdiniz. Yox. Lazım deyil. Qoyun əməli elə öz idamə versin. Axı, siz sözünüz biləyirsiniz. Dükdür mühakik gəl, özünü təşkil almaq deyilər. Mən nə qayrım? Mən bir yarımçılıq əməli təhvil alamərəm. Bax, yerlərin buyuruz. Xəst olmuş. Bax, Şəbnəm, çox məzrətisiyəm. Həminə əlan, çıxıyam gələm. Sən oradasın? Biliyəm, heç də danışma. Biliyəm nə var, nə yox. Əlan, çıxıyam gələm də. Qonaqlar əzbə səni soruşuqlar da kələf olmuşam. Da bilməyəm onlara nə deyəm. Tez özü yetir. Şəbnəm canı, 10 dəqiqədən sonra ev üzləyəm. Tezcə. Mərizlərinizin listini verin görəm. Salam Sərkar, geziniz xeyrə qalsın. Hara belə inşallah? Evə gediyəm.
Hardan gideceksin? Bimaristan'dan. Ben düştüm. Yubanıftan düştür. Bəli, əməlim var idi axı. O gəlsin. Sağ olun, Sərkar. Dur, bizim xanavadiye tuşdur, şahistedir, senin bundan izvacın. Müntağım, ben dedim, ben eşittim. Sözüme bakmadı ki bakmadı. Hara? Aparıyam otağı əmələ. Gələr urjansı əmələ oruna. Hardan gəlib? Bilmiyəm. O yara nə yarasıdır? O yara... Onu da bilmiyəm. Sən ki, heç nə bilməyəsən, mən mərizi götürüb ara parayacaq. Valla, mənə deyə bilər, gətir otağı əmələ, gələr səhətər əmələ oruna. Təsadüf edib. Mənlə təsadüf edib. Zənabüz. Mahfiq, doktor Məlqi, cərrahi bimarsın. Haçan təsadüf edibsiniz? Ləviyəzmanla qabaq.
Elə bir az bundan qabaq. Yəni elə bu saatda? Ağay mühtərəm, mən bu unvanı pezik, bəlki tərəddüd varım bir. Ay döktür, sizin bəlki tərəddüd varız. Bəli, bu necə? Gecənin bu moqi xiyabandan ağayrı? Ağay əziz, əgər Əməl bey vaxta qalar, şahid bu məriz ölə. Sualınızın cavabını eşitməyə fikirləyəm, ölədən bir cavab eşitləməyəcəksiniz. Qoyun işimizi görək, gedək. Çox türk gedəyirsiniz ağay bey. Doktor, otaq əməl amadədir. Gəldim. Bu yara ki güllə yarasıdır. Bəli, buyurur. Mən
Şəbnəmə. Doktor Muhaqqiqin namizədi. Doktor Muhaqqiq cəzə gəlmədilər, nigaran oldum. Doktor Muhaqqiq bimarstandadılar. Oradadı? Bəli. Sağ səlamət, mərzləri vizit eləyilər. İtfaqən keçən gecə bahəm şift deyiduq. Başız, cənabüz? Mən Doktor Fərhudiyəm. Təzə bu bimarstana müntəqil olmuşam. Əgər istəyirsiniz, ana mən çağırırım, Doktorlə danışın. Mən sizdən sonra təmas tutaram, salam edirəriz. Çox məmnun. Əmrüz yox. Təşəkkür, xudahafız. Buyurdu Zahir Əhmədi. Əmərin güzarişini yazmışam. Gətdim, imzalı yazsın. Rəis bimarsan dəsturu ilə o yaralılar ki, güllə ilə yaralanıblar, gərək güzarişlərini iray edəyək. İmzal ezayı döktür. Əməli mənə zavrıq. Özüm də güzarişim yazıq. Mən müzanınıza vuruz. Bu işi gərək görməkdən döktür. Sənə baha başa gələr. Mənim güzarişini yazmışdım. Amma sonra döktürmək istədi ki, güzarişi təzdən özü yazar. Ağa yeyi döktür Əhmədi. Bəli. Bəyə bu yaralı sənin şiftində əməl olunmamışdı, ağay döktür. Niyə? Bəli, əməli döktürmək qəncəm verdi. Mən o vaxt ki gördüm, yaralı xarabkardı, daydamə vermədi. Müzik
Ümüşsün gel qalqağa edilir. Öf, bunu hara aparmışsın? Aparmışdı qazım aşağı. Xoğ, canım ağa döktür Əhmədi. Mühafiq ki yoxdur. Əqəldən deyəz görək yaralı yardadır. Bilməyəm. Bilməyəsən? Bəlkə aparıblar sisi yuva. Get quşum işə, din quşum yanındadır. Bəli, çar. Bu deyil. Yox. Vəl gələk burada olaydı. O, mən nə olur? Aa, düşdür. Bir işiniz var mən köməliyə? Xeyr. Məriz lazımdır. Hava xorusu yola. Mən üzüm otaryam ki, havayı.
Alo? Şebnem? Selam. Alo Şebnem, benim Ferhat. Şebnem, xahiş edelim kuşunu koymaya yere. Sözümün kulağı çör ne diyeyim? Ben çok pis şerait diyeyim Şebnem. Ne olup di? Dostlarımın biri yaralanıp, gel onu mitmeyin yerde gizledim. Ne deysen? Heç yer zihnime yetişmi. Ben niye bimaristana parmaysan? Şebnem, ben seni gördüm, her neyi sana diyeceğim. Ancak gerek fakat bu gece onu bir mitmeyin yerde gizledim. Ne deysen sen? Hacan! Sizin evzün zerzemisinden sonra da mütmen bitti. Alo! Alo! Alo Şebnem, ben yarım saatten sonra sizin evinizdeyim. Bu da olsun. Alo! Alo! Yavaş.
Evde sakin, band, bir şey vardı. Vardı üstadı. Uşam gitti. Şebnem, hiç size soruşma. Sana her neye tozif vereceğim. Ancak bana bak ver. Sonra her neye sana tozif vereceğim. Fakat iştibah eyledim. Bir şey eyledim, seni geçer tanımışam. Ama şimdi görüyorum ki iştibah eylemişim. Aslen seni tanımıyor. Hiç ne bilmiyorum seninle. Şebnem. Şebnem. Şebnem, ben senin Ferhat'ını, hemşeşi Ferhat'ını, hiç zaten evaz olmayıbdi. Xahiş edin bana itimad ile. Para kalmışam. İş bilmiyem ne hayra. Ne cerem o duruşu kabağa cedeydi cetmeyim. Dey bilmiyem ne hayra. Biliyem, biliyem. Ancak her şey zorlanacak. Bak, ben sana gol vereyim, her şey zorlanacak. Ancak bana itimat eyle. Git üstüne. Şebnem. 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 Ne oldu Bağazan? Sen aşağıdan ağırıydın. Hesut. Kitap cezeydim. Kitap cezeydim? Cezenin bu vakti. Gördüm yuxum aparmayı, dedim. Yine ne xarabdi? Bəz cümbəcüm xarablaşıyı. Sen git üstə kızım. Cez üstə. Biz yerə misafirətimizin vermemesini qabağa salıq. Hətmən.
اگه دردش زیاد شد بازم از هم موزکن استفاده کن. صبح برمیگردم از اینجا میبرمش به خاطر همین محبتات. من امروز در رویاروی نظامیان با خشونت طلبان در شهر شوشتر تعدادی کشته و مجروح شدند. در 15 شهر دیگر نیز حدود 1.5 میلیون نفر با ریختن به خیابانها خواستار استعفای حکومت پهلوی و به روی کار آمدن حکومت اسلامی در ایران شدند. اعتصابات چلون بو اشکالی اپراتون خیابانده جماعت عبرت اوسون. Kimsin? Ben. Ben Hardia. Am bir yerde. Ama sen kimsin? Cerah tez dostlarımıza diyorsunuz. Mahalle oğa gidip tez tahliye eylesinler oraya. Onlar yok Zicara, ne gayram ben? Lağal de ne olup? Niye muhakkak sen getirip bırak? Şebnem. Vahşi Zazan, hiç sizi görmedim. Sabahınız hayır. Hardiydu. Ben hatırlam. Benim konağım değil. Özüm giderim. Buyurak. Cənab Sərhəng, arz yaxşı deyil. Yaxşı deyil. Çox məmnun təşəkkürlər. Çox məmnun. Pasportunu da gətirdin. Bə. Şəbnəm xanımla küzünki ilə bir pasportdadır. Bəh, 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 bəh. Çox bəh oğlu. Çox sələm yetir, hətmən əvəzini çıxaramışım. Mən sizin gecə olsam səhərləri hərəkət edərəm. Oturduğun yerden takan yeme. Aşu da döndürme. Mansur boz. Uşaklar dediler mektabı Rıcıya gelmiştim benim dalımca. Benden ne işiniz var yine? Lütfen yiyeceğiz ya. Ne çok? Nefer vardı Cerun'u lütfen yerde çizdedim. Çizdedesin? Ne için?
savaş davayacaktı. Bilesen Ferhat canım, ben adam özüyüm, tehdit tehribim. Savaş elimden. Havasım olsun. Veli elimden gelen işi müzayif eyleyen dövrem. Onu ki bileysen. Yadımda değil, o zaman harda baram karar koyuydu. Sakka hana kabağında. Ahsa. Gece saat 8'de gelersen Sakka hana kabağında müntezirem. Yaxşı. Yaxşı. Rahat. سلام دکتر محقق واردیلار دکتر محقق دکتر محقق نه سرچون دی بیمارستانه جانمه چی اگر خبرمز یختون ساواک دا دالی دانده ساواک سلام خانم عزتی سلام جناب سرهنگ حالا یخچه دی سلام دوالاری قطارسا گترر سو تمجی دلر یخشی اجاز اوزن بلحظه دانم خانم عزتی من حالا دوست پیشنادمون سنده برام منم نامزدم ور آقای احمدی سیز گره انتخابوزو دا دقیقت ایدید Çin'e kabakçı sözleri başlamayız. Doktor Muhakkik'ten haberiniz yok değil. Muhakkik? Savaş da onun darısıyacaktı. Yaxşıdır ki onun fikrini baş ucundan atasınız. Siz niye dağınıp su mene bakıyorsunuz? İşinizi görün. Haradaydın? Gelen danışma. Yakışsın bu danışmaya sen. Buyurun. Mutaliyeliyim. Belki yitirdiği yolu da tapasın. Evvelden de bileydiğimizi ne yalan diyor. Bak Şebnem, bu dövreverde tapuza öz elimle defir vereceğim.
Bunların hamısın gereği idam ediyorsan. Dinme, dinme, yaxşı, yaxşı, aram. Əhməd. مردم شریف و مؤمن ایران، امروز وقت آن فرا رسیده است که مردم غیور وطنمان برای اطلاع دین مقدس اسلام و احیای واقعی آن که روز به روز به فراموشی سپرده می شود آستین شهامت و مردانگی بالا زده و در این امر خطیر دست به دست هم نهاده و تا پیروزی اسلام راستین از پای ننشینند. Bəli, buyuruz. Bugün hər axşam saat 7-də səni o qərar yeri tanıysan da, Xiyabani Pəhləvi, Seray Şapur. Ruzdan Məfruşi dəkəsin yanında gözətdi. Hətmən xudafiz. Alo. Thank you.
آیت الله خمینی هر وقت تشریف بیارن مقدمشون مبارک است. بنده گفتم حاضرم تأمین بکنم، تضمین بکنم ورود ایشون را، یا خود دوستان و اطرافیان نزدیکشون بکنم، اون هم بسید، ولی مسئولیت نباید لوس بشه. شبنم، Aşağıda biri yoktu. Kapı bağlıydı ki. Oğlan nerede? Dedim ki burnundan kan atılmıştı. Vakt elemedim temizliğe. Yoksa da gidip üstüne istirahat ediyorsunuz. Ben özüm gidip bakarım. Şiş görürüm Şevne. Şiş görürüm aşağıda ne kadar... Siz gidiniz. Şebnem bu kan teze kan değil. Çeş bir yana görüm. Aha. Olmuyor o hain ve hakkı aşağı da gizledim sen. Muhakkak. Sim düzmüş. O muhakkak hain buradaymış. Yok ağacan. O da benim elimde. İşte bu hele söz. Bir hayal. سرنگ نرمو متاسفانه
Dedim bana ki buradaymış. Xeyr, xeyr, can sarang. Mənim əslən xəbərim yox idi. Can sarang. İndi mənim sədaqətim zir sual idi. Bu intizarım yox idi. Əslən, əslən xəbərim yox idi. Sərhəng rəhnəmə. Mənim ondan fəqət bir dənə Yaddaş buyurun, sonra tozif verirəm sərəng. Çarray. Pəhləvi. Burada xiyaban Rəhay. Düzdür. Sənin bu işlərin mənə bətər sual oldu. Sən niyə belə mənə kömək elədin? Bilmiyəm. Mən digərə adaqlımla şumalda mahəsəldə olaydım. Şayət Əhsası vəzifə eləmişəm. Şayət əhsası nudusti, şayət bir etiqad, bir əhsası ki, adını da bilməyəm nə mənədir. Sənin macəran çoxlu şeyləri mənə öyrətdi. Çoxlu həqiqətləri mənim gözümün qabağında açdı. Və mən buna xoşalam. İndi biz nə qayrəcə yox? Ağa məcidində Mürtəza adda bir adama denən məcidli oğa gedib. Nə mənə mədarik var aradan aparsınlar. Şayət mənim sözümə inanmadılar. Bu üzücü görsə son bilərlər. İslamaz! Aylar!
Ulduz sayarak gözlemişem her gece yari. Gec gelmededir yar, yine olmuş gece yari. Yatmış hamı bir Allah'ı yaktır daha bir mən. Menden aşığı kimse yok ondan da yukarı. Korkum bu diyar gelmeye birden açıla süb. Bağrım yarılır, sübhüm açılma seni tarih.